Qusarda ağır yol nəqliyyat hadisəsi baş verib. Qusarın Şirvanlı kəndi ərazisində Mercedes markalı avtomobil idarəetmənin itirilməsi nəticəsində aşıb. Qəza zamanı avtomobildə olan 5 nəfər ağır yaralanıb. Yaralılar Qusar rayon mərkəzi xəstəxanasına çatdırılıblar. İlkin məlumata görə onlardan üçünün vəziyyəti ağırdır. Xəsarət alanlardan ikisi əməliyyata götürülüb. Faktla bağlı araşdırma aparılır. Xəbər verdiyimiz kimi, Tovuzda ana körpəsini yaşlı qadının evində atıb gedib. Həmin qadın Baku TV-yə danışıb, bildirib ki, evini kirayə verdiyi üçün uşağın anası orada qalmaq istədiyini deyib. Sənəd gətirmək adı ilə övladını qadının yanında qoyub və sonra geri dönməyib. Bir həftə əvvəl bir gəlinlə bir oğlan gəldi. Dedilər ki, evinizi kirayə verirsiniz. Dedim, verirəm, amma sənədlərinizi gətirin. Dedilər, ay xala, bu axşam yerləşək, sabah gətirəcəyik. Sabah oldu, getdilər. Dedim, uşağı aparırsınız. Dedi, xala, tez qaydacağıq, soyuqdur, aparmayaq. Uşaqdan müğayət olun, qaydıram. Tapşırdı, mən də müsəlmanlığımı yerinə yetirdim. Qadın bildirib ki, bir sutka həmin şəxslərə edilən zənglər cavabsız qalıb. Ev sahibi bundan sonra polisə məlumat verib. Qeyd eləyək ki, körpə xəstəxanaya yerləşdirilib.